5 nəfərdən bugün ilk tələbə artıq bizim vokal məktəbimizə seçilir. Arşad gənc ifaçıdır. Bax, onu sizə təqdim etmək istəyirəm. Gəlin buraya. Və mən istəyərdim Bülbülün, bax belə, onun bir döş nişanı var. Bax, mən ona təqdim eləyim. Azərbaycanımıza gələcək bir istedadlı tenor yetişsin. Bax, bu ümidlə, bu arzuyla yaşasın Bülbül Vokal Məktəbi. Bu gəncə və bundan sonraki gənclərə də təmənnasız olaraq dəstək olmalıyam. Və onların da dünənləri biz müxtəlif telekanallarla da bu barədə danışdıq ki, və bu gəncləri biz yetişdirək və təqdim edək. Gələcəkdə yeni bizim dediyim kimi bülbüllərimiz yetişsin. Ona görə sizə uğurlar diləyirəm. Bu etimadı doğrultmalısınız, bu sükanı belə möhkəm saxlamalısınız. Uğurlar diləyirəm sizə. Minnətdarım. Sağ olun sizə bülbüllər. Sağ olun. Bülbül Vokal Məktəbi.